Futbol Press TV göstərməyə davam eləyir. Maraqbol rubrikasının 4-cü sayında ölkənin ən beynəlmiləl klubunu müəyyənləşdirmişik. Hazırda Topaz Premier Ligasında Afrika, Amerika, Avropa və Asiyadan 38 ölkə vətəndaşı top qovur. Ən az legioner Sumqayıtdadır. Sumqayıt təmsilçisinin heyətində 3 Rusiya vətəndaşı var. İkinci sırada 7 ölkədən legionerləri olan Qarabağ və Rəvandır. Ağdam təmsilçisinin heyətində 1 Xorvatiya, 2 Albaniya, 1 Hollandiya, 3 Braziliya, 1 Makedoniya, 1 Kongo və 1 Gürcüstan vətəndaşı var. Rəvanda isə 1 Polşa, 1 Tacikistan, 1 Slovakiya, 2 Argentina, 2 İsveç, 1 Kamerun, 1 Serbiyalı top qovur. Heyətində 8 ölkədən legioneri olan 3 klub var. Neftçinin heyətində 1 Latviya, 1 Serbiya, 4 Braziliya, 1 Makedoniya, 1 Paraqvay, 1 Kamerun, 1 Hollandiya və 1 Özbəkistan vətəndaşı var. Azalın düşərgəsində 1 Braziliya, 2 Serbiya, 1 ABŞ, 1 Latviya, 1 Sierra Leone, 1 Nigeriya, 1 İsveç və 1 Ukrayna təmsilçisi yer alır. Xəzər Lənkəranda da Braziliyalılar üstünlük təşkil eləyir. Ağ yaşılların heyətində 4 Braziliya, 1 Rumuniya, 2 İspaniya, 1 Bolqarıstan, 1 Makedoniya, 1 Mali, 1 Mərakeş və 1 Kamerunlu var. Inter, Simurq və Bakının düşərgəsində isə 9 fərqli ölkənin təmsilçiləri var. Interdə 3 Gürcüstan, 1 Xorvatiya, 2 Braziliya, 1 Rusiya, 2 İspaniya, 1 Fransa, 2 İtaliya, 2 Makedoniya və 1 Bolqarıstan vətəndaşı yer alır. Simurqda 1 Polşa, 1 İsrail, 1 Bosniya, 1 Rumuniya, 1 Kenya, 2 Serbiya, 1 Braziliya, 1 Xorvatiya və 1 Malili futbolçu var. Bakı 1 Makedoniya, 2 Braziliya, 4 İspaniya, 2 Sloveniya, 1 Kipr, 2 Litva, 1 Serbiya, 1 Xorvatiya və 1 Rumuniya vətəndaşına heyətində yer ayırıb. Ölkənin ən beynəlmiləl klubu isə Qəbələdir. Əyalət təmsilçisinin heyətində 10 fərqli ölkədən 14 futbolçu var. 1 Polşa, 4 Braziliya, 1 Qvineya, 1 Sloveniya, 1 Hollandiya, 1 Serbiya, 2 Senegal, 1 İsveçrə, 1 Nigeriya və 1 Fransa vətəndaşı Qəbələnin uğurları üçün tər tökür.